Dua və edilmə şəkli. Allah bir ayədə duanın əhəmiyyətini belə bildirir. Qovulmuş şeytandan Allaha sığınıram. De, əgər yalvarmağınız olmasaydı, Rəbbim sizə diqqət yetirməzdi. Furqan surəsi 77. Həqiqətən də dua bir müsəlmanı inkar edənlərdən fərqləndirən, Allah qatında qiymətli edən əsas ibadətlərdən və imanın ən açıq göstəricilərindən biridir. İnsanların çoxu bütün kainatın bir maddələr cəmi olduğunu və bu maddələrində heç bir ilahi idarə olmadan bir-birlərinə təsir edərək hərəkət etdiklərini zənn edirlər. Əslində var olan hər şeyin Allahın iradəsinə boyun əydiyinin, hər şeyin ancaq Allahın ol əmri ilə olduğunun fərqində deyirlər. Buna görə də bütün həyatları bu maddələr dünyasında mübarizə və məşğuliyyət içində keçir. Ancaq iman edən insan kainatın sirrini bilir. Buna görə də istədiyi bir şeyə nail olmaq üçün istədiklərini yaradanından diləməli olduğunu da anlayır. Bilir ki, Allah hər şeyi öz iradəsinə boyun əydirmişdir, hər şeyə hakimdir və özündən kömək istəyən qullarına qarşı da şəfqətlidir. Allah bir ayədə qullarına belə səslənir. Qovulmuş şeytandan Allaha sığınıram. Qullarım səndən, mənim barəmdə soruşsalar, mən onlara yaxınam. Mənə yalvaranın duasını yalvardığı vaxt qəbul edərəm. Qoy onlar da mənim çağırışımı qəbul edib, mənə iman gətirsinlər ki, doğru yola yönələ bilsinlər. Bəqərə surəsi 186. Lakin bilməliyik ki, duanın qəbulu istənilən hər şeyin verilməsi demək deyil. Çünki insan cahildir və ayədə ifadə edildiyi kimi, xeyir dilədiyi kimi şər də diləyir. Bu səbəblə Allah hər duanı eşidir, amma bəzən istəniləni verir, bəzən də istənilən həqiqətdə bir şərdir, onu vermir. Duanın necə ediləcəyi isə yenə Qurana baxılaraq müəyyən edilməlidir. Allah duanı yalnız özünə xas edilmiş, qorxu və ümidlə, yalvara-yalvara, səmimiyyətlə ediləcək bir ibadət olaraq təsvir edir. Bu xüsusiyyətlərə sahib olmayan, Allahın əzəmətini təqdir edə bilməyən bir dua həqiqi dua olmayacaq. Dua ancaq ixlaslı, candan, səmimi bir şəkildə, çox istəyərək, yalvararaq, Allahdan qorxaraq və əvəzini görmək ümidi ilə edildiyində həqiqi mənada dua olar. Duada çox səmimi olmaq və Allahla çox yaxın bir əlaqə qurmaq lazımdır. Quranda Rəbbinizə acizanə, həm də gizlicə dua edin, Ərəf surəsi 55 və Allaha qorxu və ümidlə yalvarın. Həqiqətən, Allahın mərhəməti yaxşılıq edənlərə yaxındır. Ərəf surəsi 56-cı ayələri necə dua etmək lazım olduğunu ən açıq şəkildə təsvir edir. Bir başqa ayədə isə Allahın adları ilə dua edilməsinə belə diqqət çəkilir. Qovulmuş şeytandan Allaha sığınıram. Ən gözəl adlar Allahındır. Ona bu adlar vasitəsilə dua edin. Ərəf surəsi 180. Dua anı, insanın öz acizliyini və Allahın sonsuz qüdrətini hiss etdiyi andır. Allah bütün kainata nəzarət edən, gücü hər şeyə yetən, gizlinin gizlisini bilən, hər şeydən xəbərdar olandır. İnsanın duasını eşidən və ona cavab verən də sonsuz şəfqətli Rəbbimizdir. Duadan qaçmaqsa, Allahın bu böyük rəhmətindən üz çevirmək, qürurlanmaq mənasını verir. Belə ki, Allah Quranda belə buyurur. Qovulmuş şeytandan Allaha sığınıram. Rəbbiniz dedi, mənə dua edin, mən də sizə cavab verim. Həqiqətən, mənə ibadət etməyə təkəbbür göstərənlər cəhənnəmə zəlil olaraq girəcəklər. Mömin surəsi 60. Dua mömin üçün həm ibadət, həm qüvvətli bir silah, həm də böyük bir nemətdir. Yalnız istəmək kimi asan bir əməl ilə maddi mənəvi hər şeyi əldə etməyin açarıdır.